Salam necəsiz? Nə var, nə yox? Eşidirəm ki, nəsə mən barədə danışmaq ya nəsə demək istəyən var. Ya adam, biraz abrın olsun. Bax, mən sənin üçün çox şey eləmişim. Sadəcə olaraq sən qanmamısan. Qanmamısansa bu mənim günahım deyil. Özünü apara bilməmsən. Əxlaq nə deyil? Normativ nə deyil? Bunları sadəcə olaraq oynamısan. Səmiyyətə adam ol. Doğru ol, normal ol. Səhvlərini başa düş. Səhvlərini düzəltməyə çalış. Boş-boş danışıqlarla sən bilirsən ki, yenə deyirəm, sənin həddin yəni normal hədd deyil. Yəni, ən yaxşı halda ən yaxşı həddin sənin bozbaş həddidir, manıstıqdır. Yəni, ged elə. Sən istəmədin çox şeylər. Sən yalnız iş verdin. İş verənliyi elədin. Yəni, abırsızlıq elədin. Ən əvvəl nəsə kimsə barədə danışmaq istəyəndə, məsəl üçün mən barədə danış problem deyil, mən sənə heç nə demirəm ki, bax, iş verənliyi elədin, zərbə vurdun, çünki bunu düzəld və səhvini etiraf elə, çünki gələcəkdə bunun ağırlarını çəkəcəksin. Nə qədər vicdansız adam olsa da bir gün o oturanda haradasa bilmirəm, necəsə bilmirəm, onu çox narahat edir belə şeylər. Və sən də narahat olarsan yəqin ki, əvvəla gəl səhvlərini düzəlt. Vurduğun ziyanların, ziyanın öhdəsindən gəlməyə çalış. Heç o da lazım deyil, əgər sən insan olursansa, o da lazım deyil. Problem deyil. Mən həmişə olsa zərbə görmüşəm, sonra da qalxmışam. Aradan bir ay, 5 gün, 15 gün, necəsə qalxmışam. Bax, bir insanlıq deyilən bir şey var. Açıqlama verirsən, nə inirsən, nə elirsən. Zaten sən anlamalısan, sən normal adam olsan, qanacaqlı adam olsan, bu şeyləri mənsiz də anlaya bilərsən. Məni at kənara. Bir körpə uşağın, yəni, az qala günlük üzəranı qaraltdın və bundan utanmalıydın da. Yaxşı, utanmadın, qanmadın, nə bilim, nəsə oldu, başa düşmədin. Bu boyda zaman zayi etmədi ki, sən bunların hamısını heç olmasa anlayıb bunun qarşılığında bir insanın üzrxahlığı olur, bir insanın gəlib onun qarşısında bu cəmiyyət qarşısında bu şeyləri demək olur. Problem deyil ki, sən sadəcə olaraq normativləri pozan adamsın. Pozub nə inirsən ki? Yenə deyirəm, 50 manat, 100 manat yəni künç bucaqda nə bilim bilmirəm. Əgər sənə mən bir cümlə artıq xətirə dəyəcək bir şey desəm yaxud yazsam onda deyərsən. Açığına de. De ki belədir. Amma danışdıqlarını diqqətlə araşdır, yoxla, sor. Və unutma ki mən sən anlamayana qədər sənin hesab elə ki, kölgənim. Özdə bu ən gözəl gecədə olan bədirlənmiş ayın yaratdığı kölgə deyil. Yəni, qorxulu kölgənim. Olacaq. Amma təəssüf ki, kişilə mübarizə aparmalı, amma qadınla mübarizə apara bilmir. Qadınla nə qədər mübarizə aparmalı olar ki, necə, nə cür, qadına nə deyəsən, onun hər hansı bir dərin problemi nasıl qoyursan ortaya, yox, o da elə bir şey deyil. Amma çünki burada sənə eləyəcəyim o şeylərə görə mənə də çox böyük şapalaq dəyə bilir. Bilsiniz niyə? Bilsən niyə? Çünki adama deyərlər ki, biraz dön geriyə, heç olmasa orada bir münasibət, bir salam əleyküm olur. Amma onlar bilmir, həmin münasibət ya salam əleykidə nə qədər problemlər olduğunu heç kim bilmir. Amma nə fərq var, amma bu yanı görür, mən bu yana görə cəzalana bilərəm, yəni mənəvi formada. Amma onlar bilsə ki, həmin vaxtda da nə qədər belə problemlər, nə qədər belə utanışlar olub, yəqin ki, bir mənə tüpürsələr, 5 dəfə də sənə tüpürəcəklər. Düz deyib, bu dövrdə biraz elə deyil. Baxırlar ki, it oxşasa da, nə bilim, pişik oxşasa da, nə bilim,
şalvarına batıran da olsa, hem iyisinden kokusuna yakın gedilmeyen bir karşı cins olsa da bile, yani ite tamah salan bir biz cinsik, belə deyək, kişi cinsinin belə deyirlər da adətən ki, itə də tamah salırlar. Düz deyirlər da. Birinci mənim üçün adamlıq, əxlaq normativi və insanı saymaq, eşitmək kimi vacib şərtlər. İngə çevrə gələ bilmədin, yəni neynədin, o rayona getməndən nə? Mənim elə işim peşəm o deyil ki, sadəcə olaraq gəlib göz önündə və bu tipdə görünmək çox əcaib bir şey. İnsan birinci gələr, səhvlərini düzəlir. Ondan sonra çox şey olar. Amma qaldı, mən durub kimisə qarşısına orada burada alası olsam, onda gələsən ən yaxşı halda, nə bilim, ən yaxşı halda hansısa dairədə, qrupda, yəni pop da yoxdur. Uluyar, uluyar ola bilərsən. Çalış, ərkanın olsun. Çalış, hər şeyi düzəltməyə çalış. Yəni düzəlt. Düzəltməyə çalış. Mən günahkar olsaydım, bəlkə də 50 dəfə, bunu yaxşı bilirsin, 50 dəfə günahım olanda səndən soruşmadan belə sənin ayağına gəlmişim. Sən də bunu eləməlisin. Aparacağın bir şey yoxdur. Bax, səndən öncəkilərə, ana-ana tanı obisi nə apardı, nə aparacaqlar? Yan yörənlər. Nə bilim, söz tapa bilmirəm ki demək. İndi də cəhd edirsən, nə bilim, kimsə deyir, mən baxmıram, görmürəm, valla. Neçə gündür davamlı olaraq deyirlər. Axırda fikirləşdim ki, bəlkə mən də elə belə bir görüntü ilə deyim. Bax, problem o zaman daha çox böyük ölçüyə gəlir ki, yaxud anlaşılmazlıq o zaman son pik həddə gəlib çatır ki, insanlar sözlərini deyə bilmirlər. Yəni, bir-birinə deyil, hardansa başqa yerlərdən gəlib deyirlər. Kimlərsə deyir, bax, onda problem yaranır. Yox, əgər bu şeylərin hamısını növbəti iş vermək kimi planlayırsansa, növbəti iş verib faiz almaq istəyirsənsə, nəsə bu utanc verici hərəkətini, yolunu davam elətdirmək istəyirsənsə, buyur, problem deyil. Daha tutarlı şeylərdən yapış. Məsələn, daha tutarlı şey elə ki, mən də sənə daha tutarlı sağından soluna bir şey deyim ki, iş verə biləsən. Mən hər şeyə sustum, hər şeyə. Mən ona görə ziyana düşərəm ki, məsələn, orada nəsə bir mənfəət olur. Amma mən mənfəət üçün deyil, bir kişilik üçün sustum. Biraz düzəlməyə doğru geçsən daha yaxşı olur. Elə mənə də aid. Deyirlər ki, belə də nəsə atmacaya sözlə açıq danış. Bax, mən sənə söz verirəm. Ümumiyyətlə, söz nəyə verim ki? Mən sənə dəqiq deyirəm. Nəsə demək istəyirsənsə, bax, açıq deyim. Mənim adımı çəkə-çəkə deyə bilərsin.